Möhterem Cenab-ı Prezidentimizin 2017 il avqust tarixli qərarına əsasən bütünçülüyün itmiş şöhrətinin yenidən bərpa olması məqsədi ilə sərəncam imzalayıb və o sərəncamda göstərilir ki, bütünçülük öz köhnə, yəni ənənəvi əkilən ərazilərdə yenidən bərpa olunsun. Və 3 il ərzində, 2017-2021-ci il ərzində ümumi sahəsi 6000 hektara və məhsul 1 hektardan indiki məhsuldarlıq bizim vizyoner üzrə 1.2-1.5 tondur 1 hektardan həmən məhsuldarlığı biz 2 tona çatdırmaq barədə düşünürük və bu istiqamətdə işlərimizi aparırıq. Əvvəlki keçən il bizim məhsəmiz 20000 tondan yuxarı yaşıl yarpaq tədarük edib fermerlərdən və ondan 2600 tondan yuxarı quru məhsul əldə olunub. Məhsəmizin Respublikamızın 4 əsas bütünçülük rayonunda Şəki, Qax, Zaqatalı, Balakən rayonunda 236 qurtmaxana kompleksi və Zaqatalı rayon ərazisində böyük ən müasir standartlar tələblərə cavab verən emal müəssisəsinə sahibdir. 2018-ci ildə Balakən rayonun ərazisində 60 yeni kamera qurulub. Növbəti ildə bu işi genişləndirməsi planlaşdırdığımıza görə Şəki və Qax rayonu ərazisindəki məntəqələrində hər birində 30 kamera olmaqla yeni qurutma kameraları qurulacaq və bu işlər üçün sifarişlər verilib və proyektləri hazırdır. Yəni, bu işlər başlanılıb həmən ərazilərdə. İndi hal-hazırda bizim əsas işimiz fermerlərlə yeni məhsulun bazasını yaratmaqdır. Ona görə onlardan bəzi tələbnamələr göndərmişik, onların sifarişlərini öyrənirik və sifarişlər əsasında onlara lazım olan gübrə, pestisidlərin alınması, təminatı, bir də texnikanın təminatının hansı vəziyyətdə olmasını monitoringini aparırıq. Həmin monitoringlərin əsasında fermerlərə hansı mal materialın lazım olduğu aydınlaşdıracaq və bunları çalışacaq ki, dövlət sifarişinə dövlətin verdiyi o 70%-li dotasiyaya uyğun aşağı qiymətlərlə fermerlər çatdıraq ki, fermerlər özlərinin əkdikləri məhsulun maya dəyərini aşağı sala bilsinlər və gəlirləri çoxalsın. Bu istiqamətdə işlərimiz gedir. Tütünçülüyün tarixi barədə birinci kəmər deyə bilərəm. Bu tütünçülük keçən 19-cu əsrin əvvəllərində ilk dəfə Balakən rayonunun Kətək kəndinə gətirilib. Orada bugün də həmən ailə familiyası onların tütünçüyevdir. Yəni ailənin familiyası saxlanılır və çünki o ərazidən inkişaf edib və Sovet İttifaqı dövründə bizim əsasən oriental tütünlə, oriental iri yarpaqlı tütünlə əkilib bizim Azərbaycan ərazisində oriental iri yarpaqlı və ətili yarpaqlı tütünlər. Çox cüzi Virginia, yəni müasir tipli Virginia tütünlər əkilib. Bu da Zaqatalı aşağı tala kəndi, Səmədoğlu kolxozda bir maksimum 88-89-cu illərdə 50-55 hektar ərazisində olub. Sonra həmən Philip Morris kampaniyası buradan getdikdən sonra həmən iş dayandırılıb və bu iş 2006-cı ildə yenidən Respublika ərazisində bərpa olunub. Müəyyən 2008-2009-2011-ci illərdə müəyyən inkişaf dövrü olub, sonra yenidən enişə gedir və 2016-cı ildən yenidən dirçəlmə başlayıb. Əsas dirçəlmə isə 2017-ci ildə Cənab Prezidentin verdiyi həmən sərəncama
sərəncamdan sonra dövlətin qayğısı bu sahəyə artdıqdan sonra bu inkişafın tempi artıb və il bə il elə bir ki, hardasa götürəndə bir 50% keçən əvvəlki ilə nisbətən keçən artım var. Bu il isə biz bunun hardasa bir 30% əlavə inkişafını planlaşdırmışıq öz müəssisəmiz tərəfindən. Bizim oriental tütündən fərqli olaraq bu il bizim məşğul olduğumuz Virginia tipli tütün bu dünya bazarında tələb olunan yeni bir tipdir. Yəni dünya bazarında bu var idi, amma bizim ərazimizdə bu olmayıb. Yəni tarixdən dedim ki, 88-ci Philip Morris buradan gedəndən sonra, istəyirdən ərazindən gedəndən sonra bu dayanmışdı. Sonra biz başladıq bu işə. Yəni bu tütün tipi bugünkü siqaretlərin tərkibində 80%-dir. Qalan hissəsi bir 15% belli, az miqdarı isə oriental ətirli tütünlərdir. Bu Türkiyə, Yunanistan, Bulqaristan o ərazilərin tütünləridir. Bizim istehsal etdiyimiz tütün yaş şəkildə fermerlərdən qəbul olunur. Tütün qəbulu məntəqəsində kameralarda 7 gün ərzində qurdulur. Orada ilkin çeşidləmə aparılır. İlkin çeşidləmədən sonra verilir emal mərhələmiz var. Orada strips və yenidən qurutma prosesi, redrying prosesindən keçir və orada dünya standartına uyğun, Amerika Birləşmiş Ştatları standartına uyğun olaraq çeşidləmə gedir. Yəni sortlaşdırma gedir və həmin sortların əsasında biz o məhsulu heç bir problemsiz xarici ölkələrə sata bilirik. Bugün əsas satışımız Rusiyadır. Yəni Rusiya bazarı dedikdə bugün Rusiya bazarı ənənəvi köhnə Rusiya bazarı deyil. Rusiya bazarında beynəlxalq şirkətlər çalışır. Virginia tipli tütün satışında bizim böyük problemimiz yoxdur. Bir də tütün istehsalı ənənəvi istehsaldır. Burada yüksək əmək tutumludur. Bu tütünçülük inkişafının eyni zamanda sosial tərəfi var. Yəni insanların ən əsas da bu cənab prezidentin verdiyi sənəcəm onunla əsaslanırdı ki, insanların işlə təmin olunması, əhalinin məşğulluğunun artırılması. Yəni bu tütünçülük sahəsi də yüksək əmək tutumlu sahədir. Burada ən əməyi daha çox istifadə olunur və insanlar daha çox əmək fəaliyyətinə cəlb olunur və bir tərəfdən ərazidəki məşğulluq, insanların məşğulluğu və içi sayının artmasına gətirib çıxarır. Hər ailədən bir nəfər çalışarsa bu sahədə, bu ailədə 3-4 nəfərin təminatıdır. Fikirləşirəm ki, tütünçülükdən başqa elə bir texniki bitki yoxdur ki, bu qədər insanların əməyə cəlb olunmasına şərait yaransın. Yəni, taxılda, pambıqda texnika daha çox cəlb olunur. Bizdə isə hələlik bugünkü mərhələdə bizim fikir basıranlardan istifadə olunur. Qurutmaxana işini, yəni ki, əllə düzüb qurutmuruq, qurutmaxana işini təşkil olunur. Nisbətən ələməyi azalsa da, amma yenə də bir 50% ümumi proseslərdə ələməyindən istifadə hələ qalır. Yenə də çalışırıq bu ki, müəyyən yeni bir texnologiya gətirək və həmin texnologiya əsasında tütün qırımını, sonra onun başqa işlərdir, bunları əvəzləyək. Hər halda nə qədər əvəzləsək də fiziki içi qüvvəsi mütləq lazımdır. Həzə bunu keçinmir. Keçən ilki, mən sizə gəlir deyə bilərəm, 20.600 ton yaşlın qəbul edilmişik, 4 milyon manatdan yuxarı fermerlərə tütünün dəyəri ödənilib. Bugünkü miqasda az gəlir deyil. Biz çalışırıq ki, onların gəlirləri da artsın. Bəzi işlər var, hansı ki, o işləri biz çalışırıq, yeni çeşidlər gətirək, yeni daha keyfiyyətli tütün toxumları gətirək və həmin toxumlarda sifariş olunub, yaxınlarda gələcək və fermerlərə həmin toxumlar paylanacaq. Eyni zamanda biz çalışırıq ki, fermerlərlə daha sıx ünsiyyətdə olaq, həmin onlara bilmədikləri
bu tütünçülük Virginia yetiştirme teknolojisinin broşür şeklinde çap edip onlara verek ki onlar daha yakşı öz yani bizim Virginia hakkında bildiklerimizi onlara verek onlar da o daha yakşı tedbik edebilsinler. Bizim şirketimizin mühendisimizin takibinde agronom grupası var. Hemen grupa fermerlerle sık çalışır ve bu yıl bu iş daha da sık kurulacak ki fermerler birbaşa özlerinin bütün işlerinin hansı çetinlikleri varsa hemen çetinlikler aradan kaldırmasını agronomların meseletlerini ve tekliflerini dinleyebilsinler. Bu arada da işlerimiz gelir. Ümumi bu yıl mesele üzere 2400 hektarda Virginia tipi bütün ekimi planlaştırılır. Yani bu bizim prognozumuzdur. Yani buna çalışacak ki tam nailolak. Şəkir rayonu üzere 800 hektarda, Qoğuzda 150 hektarda, Qax rayonunda 650 hektar, Zaqatalada 450 hektar, Balakən rayonunda 350 hektar sahədə Virginia tipi bütün ekimi planlaştırırıq. Ve bundan başka bizim yeni bir sahədir, bizden yeni bir sahədə deyil, yani dünyada gedən o ümumi tendensiyaya görə yeni bir sahədir. Bizim indi sifarişimiz var, Virginia'dan əlavə Berli tipli tütünün əkilməsi. Bu da Amerika'dan gələn tütündür. Ona da sifarişimiz var, həmin sifariş əsasında ayrı-ayrı ailələrlə fikirləşir ki, müqavilələr imzalayaq və həmin 500 tona sifarişimiz var, hemen sifarişi ayrı-ayrı ailelerle inek. Çünkü bu tütünün yetiştirilmesi burada el emeği daha çoktur. Yani bu ipe düzülmelidir ve ipte kurutulur. Yani kölgede kurutulur, kurutma kanadı yok, kölgede kurutulur. Burada daha çok insanın işe cəlb olunmasıdır. Yani bu yıl, yani geçen ile nispeten işlerimiz daha da geniş olacak. Bir hektardan 1500 manata yaxın sırf gəlir götürmək mümkündür. Bu, eğer ailə özü çalışarsa, bu onların gəliri, yəni 2500 manata kimi çata bilər. Bir ailə, 3 nəfərlik ailə 2 hektar yarım sahəyə tam qulluq edə bilir. Bizim nəyimiz var, belə təcrübəmiz var, bizdə bir qadın var, tək çalışır. Bir hektar yerde de 8 ildir tek çalışır ve bir hektar yerden her il özü 4000 manat gelir götürür. Yani bu da pis nəticə deyil. Bu bugün yerleştirdiğimiz bizim baş ofisimiz Aktar rayonunda yerleşir. Bu da təsadüfən seçilmiyor çünkü esas tütün bazası Zaqatalada məntəqə, tütün qurutma məntəqəsi ve tütün emalı müəssisəsi Zaqatala rayonunda yerleşir. Keçen il Zaqatala rayonu ərazisindən 500 hektara yaxın ərazidə tütün əkilib və 4000 tondan yuxarı yaşıl tütün əldə olunub. Bu il isə həmən biz çalışırıq ki, hektarı artırmayaq, məhsuldarlığın hesabına gəlirimiz artıraq. Çünki özünüz bilirsiniz ki, son vaxtlar torpaq sahələri məhdudlaşıb. Yəni torpaq bugün məhdudlaşmaya doğru gedir. Və bizim də indən sonraki əsas diqqətimiz şirkət olaraq əsasən məhsuldarlığın artırılması yolu ilə və keyfiyyətin artırılması yolu ilə gəlirimizi artırmaq barədə düşünürük və bu bütün işlərimiz bu il quracağımız bütün işlər bu yönde olacaq. İrəli baxaq və işlərimizi ən yaxşısı qabağa aparaq. Çünki arxaya baxdıq, insan arxaya baxanda nostaljiler əmələ gəlir, yəni ki o olmasa daha yaxşıdır. İnsan irəliyə daha çox motivasiya olunsa onun işləri daha yaxşı gedir. Biz də çalışırıq ki işlərimizi lap yaxşı olub öz yerində, amma çalışırıq ki özümüzün işlərini gələcəyə edə biləyək. Bizim dairəmizdə üçüncülük olub. 4 uşaq olmuşu anamız, 5 nəfər işləmişik səhərdən axşama kimi. O vaxt özünüz də bilirsiniz ki, bu barama idi, baramanın dalınca tütün gəlirdi. Yəni may ayının əvvəlindən noyabr ayının axırına kimi bu iş
devam edirdi. Saat rejimi de yok idi. Ailede yani bir nefer çalışmadı. Bir nefer adı geçse de ailede bütün aile üzvleri çalışırdı. Yani sizin dediğiniz hemen o gelir, hemen gelir. Bölende aile üzvleri hamısına bugünkü gelirden hiç de artık değil. Size misal çektim, bizim bir tek kadın çalışır neçelilerdi. O 4500 manat ile göre gelir götürür. Yani tek çalışır.